Salam əziz dostlar. Elə isə keçək videomuza. Bu bizim maratonumuzun, videomuzun 1-ci günüdür. Elə isə keçək maratonumuzun 1-ci gününün videosuna. Travmalardan qurtulmaq. Bəzən bir travma yaşayırsan, qurtulmaq istəmirsən. Travmalardan qurtula bilərsən. Beynindəki düşüncələri götürüb atdıqdan sonra əsl travmalardan qurtula bilərsən. Trammalardan qurtulub uğura getmək istəyirsənsə, həmin trammalar keçmişdə olmuşdur və o keçmişdə trammaları vurax və uğura get. Və keçmiş keçmişdir, gələcəyə baxaq. Keçmişdə sadəcə e, paslar yığılır, amma gələcəkdə uğur, uğur var. Gələcəkdə sevgi var, gələcəkdə aşk var. Keçmişindən azad olub gələcəyə getmək istəyirsənsə, uğura getmək istəyirsənsə, bilinc altından Nə qədər neqativ enerjilər, nə qədər travmaların varsa çıxar da. Çünki onlar keçmişdə yaşanan bir hadisələr olmuşdur. Gələcəkdə səni gözəl bir həyat, gözəl bir uğur bə gözləyir. Bəzən deyirsən ki, həmişə əsəbləşirəm, həmişə özümü yarqılıyıram, həmişə özümü günahlandırıram. Deyirsən ki, keçmişdə anam e, necə deyim, əsəbi bir insan olub və ya keçmişdə atam əsəbi bir insan olub. Keçmişdə ə e, necə deyim, daim əsəbi bir insan olub. Sən onlara fikir vermə, çünki onlar sənə aid olan bir şeylər deyil. Çünki anam da əsəbidirsə, öz həyatını yaşayır, atam da əsəbidirsə, öz həyatını yaşayır. Və sən uğura getmək istəyirsənsə, o düşüncələrdən azad ol. Çünki o düşüncələrdən azad olduqdan sonra əsl uğura, əsl azadlığın dadını, nə olacağını biləcəksən. Və əsl azadlığa getmək istəyirsənsə, beynindən bütün neqativ enerjilər çıxardad, bütün travmalar çıxardad. Görərsən ki, əsl uğura çatmırsan. Çünki həyatda nə olursa, gərəkliyi olduğu üçün olur. Həyatda nə olursa gərəkliyi olduğu üçün olur. Və həyatda olanların hamısı gərəkliyi olduğu üçün olur. Əsl uğura getmək istəyirsənsə, uğurun nə olduğunu bilmək istəyirsənsə, o zaman əleyse indi başla həmin uğura. İndi həmin uğura getsən sənin üçün daha yaxşı olacaq və daha gözəl olacaq, daha yaxşı olacaq. Daha gözəl olmağını istəyirsənsə və beynindəki travmaları çıxart at, beynindəki neqativ enerjiləri çıxart at. Onlarsına lazım deyil. Beynindəki neqativ enerjilər çıxar da batdıqdan sonra, pozitiv enerjilər yüklədikdən sonra həyat sənin